Dəyərli izləyicilər, elhamdülillah cücələrimiz 22 faizlik yemi hazırdır. İndi onlara bu yemdən verək yesinlər. Çünki özünüz görəcəksiniz ki, bizim cücələr acdılar. Allah Subhanahu taala mənim üçün də, sizin üçün də bütün işlərimizi xeyirli, bərəkətli eləsin. Fikir versəniz hələ anlamırlar. Hələ anlamırlar. İnşallah yavaş-yavaş anlayacaqlar. Dəyərli izləyicilər, istilik də elhamdülillah təxminən 33 dərəcədir. İnşallah qoy yesinlər və beləcə də çəki yığsınlar. Güman edirəm Allahın izni yaxşı olar. 3 gün belə video çəkib sizinlə paylaşacağım və ardıcıl sonra hər həftə biz bunları tərəziyə qoyub çəkilərini biləcəyik. Görək, çox adam mənə dedi ki, broiler cücələri məhz broiler yemi verməlisən, dükanda satılanı və saxlamaq çox çətindir. İnşallah güman edirəm Allahın izni ilə biz bu işin öhdəsindən gələrik. Oldu dəyərli izləyicilər, mənimlə qalın, dəstək verin mənim kanalıma, abunə olun, şərhlərinizi yazın. Allaha əmanət olun.